Kürt ile Azerbaycan arasında ekonomik anlaşmaların ne şekilde olabilmesi imkan dahilinde olacaktır. Bu ekonomik meselelerimizi engelleyen faktörler vardır. Türkiye'den bizim beraberimiz muhtemelen şaşırtlar. Meryem Direnç Üstad Bağlı Çınır Bağ gençlerimiz. Çok sözlerce 90. yılın 20. ayında Türkiye'de o uğurluğunda biz geniş üniversite anlaşmalar oluşturduk. Ve bu anlaşmalar müdahaleler verebilecek görülen kişilerin esasını taşkın edildi. Bu tarih mesela bir Azerbaycan'la Türkiye'nin arasında olan münasebetinin özelliği. Çünkü iki halk arasında tebliğ ve tarifi birbirine karşı verilen genç istek, istiklik, ahtarış, olur. Ancak bu tabii diğer çiftlerden teşkilatından çünkü belki sıralarında buna göre bu müdahalelerimiz tarihli müddetlerine bakılır ve büyük bir göre de motu var idi ki o seferden sonra her şeyler kadar işler sevk etsin yani söz serbest olsun. Lakin söylemekten sonra real genç iş olmasın diye böyle bir vakit verdim. Ancak ben onda bir yılınçı o haftadan iki münasebetimiz, iki alakalarımız hemen tuttuğumuz temelin ufaklarından da geniş iş yaptı. Sevindici bir kavga bizim için ve bizim münasebetlerimiz çok istikametli münasebetlerdi. Hem ekonomik elaveler, bu temelerde bu aynı zamanda genç medeniyet sahasında geniş üniversitesiyle sevgiye de var, tersil de var, ikinci senet de var. Demek bu da çok vacip istikametlerde biz yarım kuşlara baktık, başlamışız ve devam ettik. Ben Samiye Dediler'e, Diğer Dediler'e, özellikle en iyi sizin de desteklerimiz var. Bizim geliş gelişimiz belediye kuruluşunda bir genişlikçi adam işimizi yer bulmuş. Baktaşırı ben soruşturan çıkartı merkez var, dediğimden ki Türkiye'de bile maşallah. Bu kapıların, sınırların açılması genç görüş galebedir. Ve biz bu belediyemizin kıymet vererek Memleş'e memnuniyetle yüzümüzü merkeze yani ittifak derdiliğine ya da oluşumun üzerine tutarak diyelim ki sağ olsun ki varlık ittifakta böyle bir siyasi faalin meydana yarışır ki bu siyaset yapmamıştır. Ve hatta bu prezident, ülke prezidentinin aleyhine tenkidi sözler de işlerinde ben bir nevdiyle şimdi bazıca siz yine ihtiyat dediniz ki çünkü bu kişi başlı bu kişi. Sabah öyle olmasın ki bunu evvel dediğin eden bir şahs çıksın genelde gayetsin bu yöne bakmara müzikler var yani. Ben gelecek münasebetlere, Türkiye'nin Azerbaycan demelidir bu yetenin arasında olan münasebetlere ümürle bakıram, inanla bakıram ve ben de şüphem yoktur ki bu münasebetler geniş olacak. Diğer ki, hansı bir engeller var? Evet. Engel yoktur. Tabii sebepler
onu belki de enter sizin sözünüzde görüştür. Ben bak seçimimiz bu ifadeyi kabul ettik. Bu enterler tabii ki bu da bizim sistemimizden asılıdır. Hele ki o derecede açılmamış ki. Emel süratten mesela diğer iktisadi ağırlarında iktisadi ağırlarında siz bilirsiniz ki bizim sistemimiz müktelif. Biz tabi yeni bir müravliye kol çekmeliyiz ve çok iman ki bu yeni ittifak müravliyesi esasında her bu müravliye kol çeken hükümetler ve onların hükümetleri daha da yani, geniş harici dış ölçeleriyle ilaçlara ilişkime imkanlar sonra ondan gelir ki biz Azerbaycan'da milli parak geldi. Kızıl paradan söhbet gelir. Kızıl paradan bir söhbet gelir. Yanamamız. Türkiye'nin ne kadar misal için Türk işçiler ailelerin münasebeti hoş olsa da ancak iktisadiyatta alışveriş demeli sisteminde o kadar kalır. Biz bütün fikirlerimizi, kendilerimizi istikametle alıp ki bizim milli farkımız olduğumuz, milli çoğumuzun da biz düşünmek istedik olmuyor. Onda bak bunun esasında. Can ama, burada demeli mesken salan, burada mesle, fabrik, içmek niyetinde olan Türk işçiler değerlerinin, Türk şirket sahiplerinin daha geniştir biz demeli şerayet. Bu silahlar işleyerek ve çok kumaşı dünya yanımlarında kısa müddette diyerek bir müşteri konuşabildi. Biz böyle imkanı mahal olacağız ve bundan sonra da diyerek Türkiye'nin ekonomik karar verilmesi daha da önemli gelişmekçe ne düşünmek. İndiğin özünde sual verebilirsiniz. Kim sağ için ben Türkiye'ye ne var derlerdi? Türk işçi Türk devletinin imkanları indi. Şükür Allah'ın izniyle dersi çekişti. Allah'ın izni kendi şartı imkanları alsan, bile etmek istedik. Ülke uçbaklıdır, inşallah kod uçbaklıdır. Biz isteyelim ki Türk şirket sahipleri ihtiyaç etmeden cesaretle öz imkanlarından avans şeklinde yani gelecek imkanları nelerdir falan herkesinden o yer ikisinden kredi bıraksınlar. Bir vakit kredi diye ki biz kredinin zemini olmalıdır. Ben bir kağıt vermeliyim ki böyle 100 milyon dolar değerli olan bir fabrik ikisi ve ben bunun demeli daha öncesin gerilen çünkü benim milli bankimde bu pul var. Eğer bu baş tutmasa ikinci ben pulu ödeyip gönderirim. Biz buna geliriz. Ve bu vaziyette bir tane olacak. Benim şüphem yok. Ancak indiki zamanda ki vakti bitirmeyen diye Türk şirket sahipleri, Türk devleti, prezident seviyesinde sahip Türk Başkanı. Ömer Kılıç Bey. Seviyesinde bir siyaset işlerinden ötürü için Türk kardeşlerimiz yani şirket sahiplerimiz o ihtiyaç etmeden demeli geleceğin hedefi tutarak bizim olacak bir kardeşin burada. Bu istikamette Türk şirketleri zayıf istifade edilir. Engellerden aşağıda bizim yani çetinlik de yoktur. Çetinlik sözü daha rahatlıdır. Çetinlik de yoktur. Bunlar var. Ve daha şimdi bundan bahsettir ki eğer sizin ifadetinizin vasıtasıyla biz bu fikri temeli cemiyette çatırırsak o kadar kadar şüphe dairelerin nasibeli biraz niye diyorum? Çünkü bizim görüşlerimiz tez olur. Tez görüşürüz ve
bazı konuda bu şirket ailelerin Bakı'ya gelen zamanda nümayetleri, şikayetlerinde ki siz gelip gelirim, ancak ki o kadar da senlerin işten görebilmeliyim de ben size Azerbaycan kardeşlerimiz bir de kentlerden yapıyorlar. Ancak bizim kentlerimiz bundan ibaret bir şeyle kurduğumuz olsam da bir sipariş ederiz. Bizim daha geniş imkanımız olur. En küçük ülke, tüm dünya ülkeler. Türkiye'nin üstünlüğü ondan ibaret olmak ki Türk Azerbaycan halkına kömür edilmeyi meselinde. Ve bak bu demeli ikramatken sıfırlıyız. Yani bekliyim. Ve benim de altında iyi bakıyor bu meselelere. Yani benim de altında dedim ki bizim Azerbaycan ve Türkiye halkının arasında olan nasibet önemli manevi şekilde olsun. Ve bütün Türk alemine hem tersi göstersin, hem numune olsun. İmkanlarımız da var. Ve din özünde de bizim elavelerimiz diğer ki numunevi elavedir. Çünkü bunun esasında kardeşlik hissiyatı her şeyden şeydir. Dostluk, tabi tarihi diğer bu istek, istilik, nasibet teşkil edilir. Ve bu münasibetlerin genişlenmeyinden biz bir tarafta çıkırız ve imkanımız var. Fark dediğim engeller biz aradan götürsek, bu münasibetler daha bir geniş olacak. Bu demek ki kendimizde ve ben de dünya diye dinleyebiliriz. Daha da imkanlar kalmak, imkanlar sadece ispat etmeyi istiyoruz ve geçeceğiz bunların. Ve çok yuman ki indiğin önünde de geleceği de bu uzak geleceği değil. Biz ele elemedik ki iki halk arasında yani münasebetler geç görüşendi. Bizim bağlarımız dahil olup varmak ihtiyaç yoktur.
biz bu şekilde çok akıllıca görürüz. Ve biz her tarafta çalışıyoruz ki bizi fazlalar, kuvvelerimiz bizle ele bir iş elagaları yapıyorsunlar ki bunun esası yüksek etik, medeni ve halkın diğer taleplerini əks etdirən bir siyaset olsun. Yani fikir zindiyatı olsa da ancak dinin halk yasında götürsək, bizim istiqamətimiz bir olma, məqsədlərimiz daha da bir olma. Çok diğer sevindirici bir haldır ki, misal ki, süverenlik, ərazi təhlükəsizlik əsərlərdə biz müxalifət qüvvələrinin bir platformadaydı, bir platformada göstərdik. Bu, deyək, mənim üçün, bizim üçün böyük qələbədir. Çünki hələ bir iki il yarım ondan qabaq biz belə anlaşmaya mənfəət ola bilmişik. Bu da onun şahidi. Ha? Bu da onun şahidi. Bu da onun şahidi. Şahidi deyiyor. Biz bu artık demeli ciddiyatı aradan götürmüşük. Ben çok şahidim ki şimdi bizim demokratik kuvvetleri temsil eden şahsiyetler, kuvvetler, şahsiyetler, yüksek medeni, eski vatanperver, halkı seven adamlar bu sahada, bu en vacib sahada bilinen birlikte faaliyet gösterdiler. Ve bu diğer kişilere böyle söhbetli bir ben misallar çekerler. Demek ki geleceğinde bizim siyasi kuruluşumuz öyle olmalıdır ki halkımızın güzaranı, maddi rifah demeli sevgisi artsın diye. Ve öyle olmasın ki yalnız meydana siyaset bazlar çıksınlar ve demeli öz şəxsi ambisiyalarını, mövqeylerini yetirə-yetirə halk uçurumu almasınlar. Biz bunun fiyatı geldik. Bak ki sabah eğer cəmiyyətdə belə bir yeni kuvvet əmələ gəlsə, bizdən güclü, komünistlerden güclü. Ne olsun ki? Bu onunla rəqabət budur. Rəqabətdə qalib gəlib cəmiyyətdə qalmasınlar. Biz de şöyle deyik. Ödevi olan cemiyeti yaparmış. Hadi. Ödevi olan cemiyeti yaparmış. Sen. Ben. Şahin olsa da, mürekkep olsa da bu məqsəd ancak biz buna nail olabiliriz. Çünkü bizim halkımızın dünya görüşü son elə bir ildə görüntü, xeyli dəyişir. Biz qabaq deyirdik ki, biz bir olmalıyız, biz iki olmalıyız. Bir de bu şuar kimi demeli işlendirdik. Sözler artık indi cemaat halkımız bunu başa düşürdü ve həqiqətdə öz əməlləri ilə deməli həyatdan şuarda, şuar deyil. Bizim yolumuz mövcud, yolumuz, işimiz deməli bu ideyanı belə desək, bu fikri həyata əsərdir, real şəkildir. Bu böyük qələbədir. Ve bunun da deyək sizə deyim, paxılını çəkən bu vəziyyətin Azərbaycanda belə bir sabitliyin, haklılığın bizim de böyle ki komşularımız için. Çünkü onlara şeyden razı sanmıyor bu vəziyyət. Onlar istiyorlar ki burada bak böyle karma karışık olsun. Karma karışık olan hakta demeli müxtəlif demeli qüvvələr halkımızı parçalamaya alır. Burada nəinki bir mənim məsələsi. Bəzi məsələsi qaldırır, avar məsələsi, kürt məsələsi, kalış məsələsi. Bunu demek ki, Azərbaycan'a başlamak. 1990 yılının başında, yani o zaman ilk başlarında bunlar bir olaylar oldu. Ve siz bu olaylardan sonra göreve geldiniz. Sizden sonra pek Dünya Kanunu'na intikal eden, Dünya Kanunu'na intikal eden bir olaylar oldu. Bunları nasıl Bir müstesna mı
Evvela ben diyeyim ki 90. yılın evvelinde olan hadiseler olmamalı. Bunun günahkarı biz özümüz. Bak burada işleyen rehberlerin sonu. Biz eğer o vakit yeni temeli siyasi meydana gelen kurbelerle temiz niyette olan kurbelerle alakalı olsaydı biz bunlardan imtina edemezdik, kaçmasaydık. Onda böyle işleyerek temele gelmezdik. Öyle değil. Eşler olsun ki biz bak bizim kabarcı diye ziyalılarımızı başa düşebilmeliyiz. Yeni siyasi kanunlarımızı başa düşebilmeliyiz. Biz onu başa düşebilmedik ki bu evlatlarımızın fikri zikri oydu ki Azerbaycan'ı bu fitneden klas edip onun türenliği olmak için. Burada ise oturan şahsiyetler böyle başa düşündüler ki bu yalnız hakimiyeti demeli ele almak meseleydi. Halbuki indi muhalefetin özünü temsil edilen şahsiyetlere de ben teşkil edirəm ki buyur, hansı istiyorsunuz hükümetler, bakanlık vəziyyəti, vəzifəsi mən sizə verirəm. Onlar deyirler ki yok, bizə lazımdır, biz siyasi bir qüvvə kimi biz öz təkliflərimizi deyirik, öncəsiz idare edirik, yaparız. Deməli, hakimiyyət məsələsi deyildi. Neysə, deyək ki, iki qüvvə bir-birini başa düşmərək, yəni, məziyyətli, suni şəkildən yapmışlar və buna da ortadan, deməli, xarici deyən üçüncü bir qüvvə daxil. İndi nəyin hesabına biz bu vəziyyətin normal vəziyyətə sağlamadık. Burada deyim sizə ki, haradasa belə bir gözə çarpacan dərəcədə hiss olunan amillər oldu. Yəni ki, mən bax bunu eləmişim, ona görə biz xalqın deməli tələblərinə, cəmiyyətdə baş verən dəyişikliklərə yiyələnib öz hərəkətlərimizi yəni müstəqillik məsələlərinə biz ümumi deyək kommunist partiyasının mövqeyinə baxmamışıq, biz millətin mövqeyinə baxmışıq. Və bax, toqquşmalar var. Başın, şəhərin adının dəyişməsi məsələsi. Kərabat şəhərinin adının Gəncə şəhəri. Bax, bu xalqın iradəsidir. Bax, niyə biz buna ehtiras edirik? Ancaq burada oturanlar deməli, bunun əleyhinə çıxış edirlər, keçmiş hərflərlər ki, bunun siyasi deməli, qiymət verir, Moskvanın özündən qorxub, deməli, xalqın iradəsinə yol verir. Mən o vaxt özüm, mən özümə yazmaq istəmirəm, özüm girəli çəkməkdən, ancaq ki, mən özüm də başa düşürüm bunu ki, niyə alınır? Gəncə var ki, onu eləmək lazım, qoy gəncə olsun, təbii alın belə. Belə sırada bana şeylər de görürsünüz ki, belə siyasi ziddiyyət əməl edilir. Bu məsələləri tam sürətdə deyən ki, götürür. Respublikanların dəyişməyi, onun deməli, bayrağının, onun deyək ki, 18-ci ilində birinci bizim devlətimizi qəbul etmək, onlara tarixi qiymət vermək, deməli, o hükümət özümüzə, deməli, o vaxt 28-ci may tarixi bayram kimi bayram şəklində qəbul etmək, bütün dünyaya yaymaq. Bu məsələlərlə biz məşğuluq və ona görə bizim ziddiyyətimizi əvvəldən götürürük. Yəni biz milli mövqeyindən hərəkət biz milləti təmsil edirik. Ancaq qabaq belə idi ki, milləti təmsil edən qüvvə bir, millətin
deməli, niyyətinə, millətin tələbinə əks qamətdə, deməli, qamət göstərən qurqa ki. Belə bir, deyək, sünni şəkildə vəziyyət əmələ gəlmişdir. Bu da bunun əsası. Mən demək istəyirəm ki, şəxsi mən özümdən danışsam. Məncə qədər bizim demokratik belə adlandırdığı qüvvələrin mənim şəxsiyyətimə qarşı inanları da baxmayaraq ki, onlar bizim ərazimizdə müharibə aparır. Ancaq biz elə elədik ki, onların təməsinə qarşı çəkilmiş fəaliyyətlər. Yolda gidişirlər bir-birinə içilməz. Nə olacaq, necə olacaq? Bir vaxt keçəcək, tarixçilər yazacaqlar bugün Azərbaycanın indiki tarixini yazacaqlar. Sonra qiymət verəcəklər. Artıq o, bir ilyar kimi işləyir, bu devrə qiymət verəcəklər. Ancaq biz əldə etdiyimiz tələbələrə elə bir qiymət verilir ki, Azərbaycan xalqının qüdrəti hər şeyə çıxır. Deyək açıq deyək, təhlükdə biz olmuş. Tək tanə, köçdür ölkə deyək bizə səmərəli köməl göstərdik. Biz İsrailin əlaqəyə düşmüş. Hər üstü ərəb ölkələrinin nümayənəsi yazdırıq. Mənim söhbətəm. Bəs niyə siz İsrail ölkəsi ilə, siz müsulman ölkəsi əlaqəyə girişmişsiniz, bəs ərəb ölkələrində bilirsiniz vəziyyət necədir? Siz bəs sadı edirsiniz. Hadi, müsulman ölkələri, ərəb ölkələri. Siz bilmirsiniz ki, müsulman xalqını təkliyib, qan qusturulurlar, düşüb, bir bəyat edirlər. Bir səfiriniz gəlib Azərbaycana bizlə danışmıyor. Bizim öz siyasətimiz var, biz sizin işlərini değişmirik. Biz Palestin məsələsindən baxmırıq, o sizin öz işiniz deyil. Ancaq bizim orada televizyonda böyük qüvvələrimiz var, Azərbaycandan çıxan yavrular. Biz onları Azərbaycana cəlb edirik, onlar da kömək eləsinlər, burada şirkətlər. Açsınlar, pulları gətirsinlər, onların qohumları var burada, dostları var. Bu sizə həkşür bir mənfi təsir göstərə bilməyəcək. Yox, bəs indi bilirsiniz, biz faiz konferansına gedirik. Deməli, bu yaxın şəhər məsələlərinin problemlərinə aid olan bir konferans olacaq. Biz faiz edərdik ki, siz bu əməliyyətlərinizi elə faiz ki, faizə qədər bir bağlıca qövlət verək. Mən də deyəm, heç əsələn, mənim oluşum nə olacaq? Mənim xeyrim nə olacaq? Onda deyəm, faiz konferansında mənim dış işləri nazirəmi yanımda idi, dəvət edildi, o yolda çıxış edəsin. O sizin iclasınızda. Qoy, həqiqət çatırsın. Misirdə faiz deyək, şəhərdə, məhçəzdə, paytaxtda erməni dilində verilişlər görür. Soruşur, televizyon. Deyəm, niyə? Deyəm, bilirsiniz, Misirdə ermənilər çox, Suriyədə ermənilər çox. Deyəm, bizə də yavrular çox. Bax, bu bir konfederasiyadır, yəni qüvvələrimizi birləşdirmək. Yalnız iki xalq, Türk və Azərbaycan xalqı bu tarixi misiyanı öz boynundan çiyninə götürüb, ictimai, dünya ictimaiyyətində yaranan fikri darmadağını dəştirməlidir. Bu ən vacib məsələdir. Və mürəkkəb məsələdir. Çünki mən bilirəm, gəlib ekonomik məsələləri çəkəyib. Bizim Amerikalar bəzi Azərbaycanlarımızda mən sual verirəm ki, siz niyə belə burada özü belə aciz aparırsınız? Bəzi də aranızda imkanlı müəyyən devlətdə adamlar yoxdur ki,
bir balaca bir gözə çarpacan dərəcədə bir miqyaslar bir məhkəs təşkil edəyəsiniz. Bir bal elə Azərbaycanda, ikinci olaraq müraciət edəndə olan bir ölçəkinin dədiyi dədi bizim ermənilərinə maravi müştərək işlərimiz var, ona yer dəhər. Bizim deməli bu Azərbaycanlı qardaşlarımız öz şəxsi mövqeyi, iqtisadi mövqeylərini qoruyurlar da. Millət də qalıb bir dəvam. Məsək ermənilər onu eləmir. Ermənilər Türkiyənin ərazisində, İranın ərazisində, vaxtilə Azərbaycanın ərazisində böyük pullar qazanır. Və bu dünya erməni hərəkətinə yönəldiklər o pullar. Hansı müsəlman ölkələrini görürüz, çox belə qüvvətli, pullu adamlar ermənilər. Harada bu pullar para gödən bu devletin pullarıdır. Azərbaycan dövlətinin pullarıdır. Gülbükən kimi adamlar indi sərf edildiklerimle daşına para. Bu bizim milli sərəflərimizdir. Bunlar istifadə edilir. Bizim əliyyidir. Tehran'da biz uçak yolu açmak istedik. Hava yolu. Deyirler, ne yalan olur bir ilmeğe vururdu. Tapşırıp ki, eğer siz o baş Tehran açsanız, onda biz kullarımızı götüreceğiz. Kaçal. Karanlıca tehdit ediyoruz. Şahsi